bari indi biz bu sahada bize daxil olan məntəqələrdən nəticələrinə uyğun olaraq, yəni 5895 məntəqənin nəticələri Mərkəz Seçki Komissiyasının artıq bazasında oturdulubdur. Bu bizim məntəqələrimizin 91%-idir 125 dairədən. Bunların əsasında lider namizədlərin icazə verir mi? Adlarını sizə çatdırım. Bir sahil şəhər sədərək Əsgərov Ziyafət Abbasov 13.591 səs 67.8%. 2 Şərur Kəngərli Novruzov Siyavuş Dünyamalıoğlu 14.036 səs, yəni 66.3%. 3 Babək Şahbuz Kəngərli Möhbaliyev Səttar Suliddinoğlu 10.001 səs 55.18%. 4 Naxçıvan şəhər İbrahimov Eldar Rzaoğlu 11908 səs, yəni 68.4%. 5 Babək Naxçıvan Culfa Həmzəyeva Ülviyə Tapdıq qızı 88137 səs, yəni 55%. 6-cı Ordubad Culfa Rəhimzadə Vüqar Gəncəlioğlu 11043 səs, yəni 67.1%. 7 Səbail Arpadarayı Nigar Cavid qızı 10880, yəni 57.3%. 8 Binəqədi 1-ci Quliyev Azay Əjdəroğlu 7234 səs, yəni 57.4%. 9 Binəqədi 2-ci Qafarov Kəmaləddin Nəsrəddinoğlu 16311 səs, yəni 73.5%. 10 Binəqədi 3-cü Musayev Elşad Nəbioğlu 11576 səs, yəni 57%. 11 Binəqədi Qaradağ Xasayeva Səbinə Səmət qızı 15159 səs, yəni 68.4%. 12 Salih Xəzər 1-ci Məmmədov Sultan Teymuroğlu 7684 səs, yəni 50.9%. 13 Xəzər 2-ci Paşayeva Gülşən Məmmədəli qızı 8632 səs, yəni 48.5%. 14 saylı Xəzər Pirallahı Əfəndiyeva Günay İlçin qızı 8485 səs, yəni 49.5%. 15 Yasamal 1-ci Quliyev Ülvi Zahidoğlu 4714 səs, yəni 53.4%. 16 Yasamal 2-ci Qədirli Erkin Toğruloğlu 6498 səs, yəni 49.4%. 17 Yasamal 3-cü Qəhrəmanov Göydəniz İbrahimoğlu 12165 səs, yəni 71.9%. 18 Nərmanov Nizami Binəqədi Musəbəyov Rasim Nəsrəddinoğlu 11099 səs, yəni 50.2%. 19 Nərmanov 1-ci Məmmədov Hikmət Babaoğlu 11913 səs, yəni 72%. 20 Salih Nərmanov 2-ci Vəliyev Samir Əhmədoğlu 10495 səs, yəni 62%. 21 Nizami Nəsimi Binəqədi İbrahim qızı Məlahət İbrahim qızı 5674 səs, yəni 62.4%. 22 Nəsimi Yasamal, Mollazadə Asim Nazimoğlun 8180 səs, yəni 58%. 23 Nəsimi Səbail, Səmədzadə Ziyad Ələbbasoğlu 8078 səs, yəni 52%. 24 Salih Nizamın 1-ci, Nurullayeva Könül Oruc qızı 7309 səs, yəni 47.9%. 25 Salih Nizami 2-ci Əhmədov Əli Cavaloğlu 13407 səs, yəni 73.2%. 26 Salih Sabunçu 1-ci Mustafa Fazil Qəzənfəroğlu 8651 səs, yəni 49.5%. 27 Salih Sabunçu 2-ci seçki dairəsi Əlizadə Arzuxan Baxşəlioğlu 7114 səs, yəni 43.5%. 28 Salih Sabunçu 3-cü seçki dairəsi Quliyev Eldar Allahyaroğlu 6686 səs, yəni 48%. 29 Salih Sabunçu 4-cü seçki dairəsi Allahverənov Azər Kərimoğlu 7774
Səs yəni 45,2%. 30 saylı Surahani birinci seçki dairəsi Fətəliyeva Sevinç Həbib qızı 9451 səs, yəni 61,7%. 31 saylı Surahani ikinci Məmmədov Qaya Məmmədoğlu 8269 səs, yəni 51,2%. 32 saylı Surahani üçüncü seçki dairəsi Həsənova Afət Əbil qızı 11697 səs, yəni 67,9 səs. O faiz, üzr istəyirəm. 33 saylı Xətai birinci seçki dairəsi Oruc Zahid Məhərrəmoğlu 4886 səs, yəni 58%. 34 saylı Xətai ikinci Zabel Mikhail Yuryevç 12425 səs, yəni 68,2%. 35 saylı Xətai üçüncü Vəliyeva Pərvanə Bulut qızı 15273 səs, yəni 72,8%. 36 saylı Xətai Suraxanı seçki dairəsi Həsən Quliyev Qüdrət Müzəffəroğlu 9055 səs, yəni 53,1%. 37 saylı Qaradağ seçki dairəsi Hüseynov Aydın Nəsiroğlu 10400 səs, yəni 77,6%. 38 saylı Gəncə birinci Həmzəyev Naqif Ələşrəfoğlu 12861 səs, yəni 67,1%. 39 saylı Gəncə ikinci Kərimzadə Pərvin Orxanoğlu. Pərvin, üzr istəyirəm qızını da. Üzr istəyirəm. 12039 səs, yəni 69,3%. 40 saylı Gəncə üçüncü Quliyev Musa İsaoğlu 13125 səs, yəni 66,4%. 41 saylı Gəncə Samux Göranboy Cəfərov Müşfiq Cəfəroğlu 6814 səs, yəni 63,2%. 42 saylı Sumqayıt birinci Hüseynova Hicran Kamran qızı 2051 səs, yəni 76,6%. 43 saylı Sumqayıt ikinci Mirkişili Tahir Familoğlu 9855 səs, yəni 68,6%. 44 saylı Sumqayıt üçüncü Vəliyeva Mehriban Hidayət qızı 5752 səs, yəni 36,5%. 45 saylı Sumqayıt dördüncü Salmanova Səbinə Qədir qızı 10657 səs, yəni 59,5%. Mən çox üzr istəyirəm. Mikrofonları məcburu biraz arxaya gələyək ki, sığışdım bura. Saylı 46 saylı Sumqayıt 5-ci. Akimova Elnarə Seydulla qızı 11897 səs, yəni 62,8%. 47 saylı Sumqayıt Abşeron Qarada. Şükürov Zaur Ramizoğlu 8947 səs, yəni 44,5%. 48 saylı Abşeron 1-ci Məmmədova Nigar Fikrət qızı 10540 səs, yəni 61,6%. 49 saylı Abşeron 2-ci Nəbiyev Rizvan Novruzoğlu 7719 səs, yəni 46,7%. 50 saylı Abşeron 3-cü Namazov Ramit Zakiroğlu 10927 səs, yəni 59%. 51 saylı Şirvan Əsədov Heydər Xanışoğlu 12629 səs, yəni 67,3%. 52 saylı Yevlax Məmmədov İlham Kazımoğlu 9831 səs, yəni 69,3%.
53 sayılı Yevlax Mingəçevir, Hüseynli Əli Məhəmmədoğlu, 18.865 səs, yəni 70.7%. 54 sayılı Mingəçevir, Mirzəzadə Aydın Böyükkişioğlu, 5.838 səs, yəni 55.8%. 55 sayılı Siyazən Qubaxızı, Məmmədli Müşfiq Fazıloğlu, 10.549 səs, yəni 59.8%. 56 sayılı Şabran Xaçmaz, Süleymanlı Mahir Tahiroğlu, 10.131 səs, yəni 59.16%. 57 sayılı Xaçmaz Şəhər, Vəliyev Ağalar İsrafiloğlu, 11.902 səs, yəni 64.2%. 58 sayılı Xaçmaz kənd, Mikayılova Sevil Əli Razi qızı, 8.433 səs, yəni 49%. 59 sayılı Quba, Məhərrəmzadə Əlibala Səttaroğlu, 12.023 səs, yəni 57.4%. 60 sayılı Quba Qusar, Rafailov Anatoliy Xayimoviç, 11.177 səs, yəni 52.3%. 61 sayılı Qusar, Badamov Azər Cəmaloğlu, 7.346 səs, yəni 56.6%. 62 sayılı Kürdəmir, Ağazadə Əminə Həmid qızı, 11.302 səs, yəni 54.7%. 63 sayılı Hacı Qabul Kürdəmir, Hüseynov Rafael Babaoğlu, 10.985 səs, yəni 52.8%. 64 sayılı Salyan, Qurbanov Sadiq Haqverdioğlu, 13.681 səs, yəni 65.4%. 65 sayılı Salyan Biləsuvar Neftçala, Ağmalı Günay Fəzail qızı, 10.282 səs, yəni 50.4%. 66 sayılı Saatlı Ələkbərov Əziz Yusif oğlu, 12.309 səs, yəni 64%. 67 sayılı Sabirabad, Əmiraslanov Əhliman Tapdıoğlu, 14.426 səs, yəni 68.5%. 68 sayılı Sabirabad Şirvan, Cəfərov Kemal Xəqanioğlu, 12.840 səs, yəni 59.4%. 69 sayılı Biləsuvar, Məhərrəmov Bəhruz Əbdürrəhmanoğlu, 9.848 səs, yəni 53.3%. 70 sayılı Neftçala, Rüstəmxanlı Tənzilə Yolçu qızı, 1.114 səs, yəni 55.1%. 71 sayılı Cəlilabad şəhər, Həsənov Malik Əvəzoğlu, 12.160 səs, yəni 69.4%. 72 sayılı Cəlilabad kənd, Nəsirov Elman Xudamoğlu, 10.074 səs, yəni 58%. 73 sayılı Masallı Cəlilabad, İbrahimli Fəzail Feyruzoğlu, 10.057 səs, yəni 50.6%. 74 sayılı Masallı Məmmədov Məşhur Şahbazoğlu, 12.512 səs, yəni 64.9%. 75 sayılı Yardımlı Masallı Qasımlı Musa Cəfəroğlu, 7.866 səs, yəni 52.3%. 76 sayılı Lənkəran Masallı Paşazadə Cavanşir Hümmətoğlu, 11.073 səs, yəni 60.3%. 77 sayılı Lənkəran Şəhər İsmail Sadə Fariz Akif oğlu, 9.569 səs, yəni 60.1%. 78 sayılı Lənkəran kənd, İskəndərov Anar Cəmaloğlu, 9.031 səs, yəni 59.7%. 79 sayılı Astara, Mahmudov Rəşad Məmmədquluoğlu, 11.623 səs, yəni 69.7%. 80 sayılı Lerik Astara, Qafarov Vasif Vagifoğlu, 6.982 səs, yəni 56.3%. 81 sayılı İmişli, Nurullayev Razi Qulaməli oğlu, 8.300 səs, yəni 48.4%. 82 sayılı İmişli Saatlı, Salahlı Səyyad Adiloğlu, 7.994 səs, yəni 54%.
83 Sahili Beylagan, İsmailov, Şahin Əmiroğlu, 14.780 səs, yəni 68.2%. 84 Sahili Füzuli, Bayramov, Vüqar İbadoğlu, 8.896 səs, yəni 56.3%. 85 Sahili Füzuli Ağcabədi, Abbasov, Agil Məhəmmədoğlu, 6.055 səs, yəni 53.4%. 86 Sahili Ağcabədi, Rızayev Tahir Musaoğlu, 15.765 səs, yəni 67.6%. 87 Sahili Qobustan Şamaxı İsmaillı, Seyidzadə Şahin Kamiloğlu, 12.396 səs, yəni 60.3%. 88 Sahili Şamaxı, Cəfərova Tamam Şaməmməd qızım, 9.498 səs, yəni 48%. 89 Sahili İsmaillı, Aslanov Novruzəli Davudoğlu, 10.682 səs, yəni 55.4%. 90 Sahili Ağsu, Mirzəbəyli Elçin Əbdülrəhim oğlu, 10.531 səs, yəni 51.5%. 91 Sahili Göyçay, Hacıyev Sabir Kemaloğlu, 11.025 səs, yəni 51.8%. 92 Sahili Göyçay Ağdaş, Əfəndiyev Məzahir Cavidoğlu, 9.097 səs, yəni 45.9%. 93 Sahili Ağdaş, Aliyev Sahib Eyvazoğlu, 10.592 səs, yəni 48.9%. 94 Sahili Ucar, Həsən Ramil Sahiboğlu, 12.561%. 95 Sahili Zərdab Kürdəmir Ucar, Əliyeva Jalə Fazil qızı, 10.384 səs, yəni 48%. 96 Sahili Göranboy Naftalan, Bədəlov Bədəl Şamiloğlu, 16.216 səs, yəni 64.9%. 97 Sahili Tərtər Ağdərə Göranboy, Məmmədov Anar İlyazoğlu, 14.479 səs, yəni 70.8%. 98 Sahili Bərdə Tərtər, Fətiyev Xanlar Nuroğlu, 13.213 səs, yəni 67.3%. 99 Sahili Bərdə, Yıldırım Fatma Vidadi qızı, 13.081 səs, yəni 69%. 100 Sahili Göygül Daşkəsən Kəlbəcər, Bayramov Kamran Fərhadoğlu, 11.739 səs, yəni 64.3%. 101 Sahili Samux Şəmkir, Qurbanlı Mübariz Qəhrəmanoğlu, 13.565 səs, yəni 60%. 102 Sahili Şəmkir Şəhər, Qafarova sahibə Əli qızı, 16.468 səs, yəni 69.4%. Yüz üç Sahili Şəmkir Kənd, Həsənov Nurlan Urfanoğlu, 15.213 səs, yəni 61.5%. 104 Sahili Gədəbəy, Hüseynova Sevinç Əmrəhmət qızı, 10.206 səs, yəni 55.7%. 105 Sahili Tovuz Gədəbəy, Nağıyev Arzu Nəsiboğlu, 11.425 səs, yəni 52.9%. 106 Sahili Tovuz, Səfərov Nizami Abdullahoğlu, 11.783 səs, yəni 66.5%. 107 Sahili Tovuz Qaza Ağustafa, Ağayeva Ülviyyə Cavanşir qızı, 11.975 səs, yəni 54.7%. 108 Sahili Ağustafa, Əmir Aslanov Azər Kamaloğlu, 10.825 səs, yəni 55.1%. 109 Sahili Qazax, Seyidov Səməd İsmailoğlu, 14.608 səs, yəni 65.7%. 110 Sahili Balakən, Məhəməliyev Nəsib Məhəmmədoğlu, 11.245 səs, yəni 59.4%. 111 Sahili Zakatala Balakən, Kərimli Azər Şəmşid oğlu, 10.860 səs, yəni 59.3%. 112 Sahili Zakatala Əskərov Asif Yunus oğlu, 12.942 səs, yəni 80%.
113 sayılı Qax Şəki seçki dairəsi Məsimli Əli Əhmədoğlu 10059 səs, yəni 53%. 53.6%. 114 sayılı Şəki şəhər İskəndərov Vüqar Yaponoğlu 11057 səs, yəni 57.6%. 115 sayılı Şəki kənd Feyziyev Cavanşir Əyyuboğlu 11123 səs, yəni 56.5%. 116 sayılı Qəbələ Musayev Elşən Məmməd Hənifəoğlu 10432 səs, yəni 52.5%. 117 sayılı Oğuz Qəbələ Şəki Qurbanov Eyvaz Daşdəmiroğlu 11951 səs, 59.9%. 118 sayılı Ağdam Xocalı Məmmədov Elman Cəmaloğlu 5234 səs, yəni 69.2%. 119 sayılı Ağdam Əliyev Bəxtiyar Həmzəoğlu 13199 səs, yəni 53.2%. 120 sayılı Cəbrayıl Qubatlı Məmmədov Ceyhun Valihoğlu 8162 səs, yəni 63.4%. 121 sayılı Laçın Muradov Rövşən Şahbazoğlu 7879 səs, yəni 64.3%. 122 sayılı Xankəndi Gəncəliyev Tural Babaşoğlu 1560 səs, yəni 55.5%. 123 sayılı Kəlbəcər Qasımlı Mircəlil Xəqani oğlu 8465 səs, yəni 53.6%. Şuşa Ağdam Xocavənd Bülbül oğlu Polad 5622 səs, yəni 55.9% və nəhayət 125 sayılı Zəngilan Qubatlı İsmailov İmamverdi İmişoğlu 7181 səs, yəni 54.6%. Bir daha təkrar edirəm ki, bu bizim məntəqələrin 6478 məntəqənin 91%, yəni 5895-dən gələn rəqəmlərdir ki, oturubdur bizim demək monitorumuzda. Ümumi ölkə üzrə demək, seçici fəallığı 37.27% olubdur. Digər demək 9% məntəqələr də yəqin axşam indi biz elə bu sahibəni yəqin keçirək kifayət qədər də indi daxil olar. Səhər 100% məntəqələr bizə daxil olar və onun nəticələrlə biz birinci imkan olan kimi 100% məntəqələrdən daxil olmuş nəticələrlə də yenə, yəni bu ilkin nəticələrdir, qeyri-rəsmi nəticələrdir, məntəqə seçki komissiyaları protokolları əsasında demək bizim müəyyənləşdirdiyimiz, demək, yerlərdə müəyyənləşdirilən dairələrdə demək, məlumatlardır. Buna görə sabahdan səhərdə artıq dairə seçki komissiyasının protokolları mərkəzi seçki komissiyasına daxil olmağa başlayacaqdır. 2 gün müddətində bütün 125 seçki dairəsindən dairə seçki komissiyasının protokolları mərkəzi seçki komissiyasına daxil olduqdan sonra mərkəzi seçki komissiyası, mərkəzi seçki komissiyası üzvləri, bizdən işçi qrup, ekspert qrupları bu daxil olan sənədləri, protokol və onlara əlavə olunan sənədləri araşdıracaqdır. Mərkəz seçki komissiyasına əgər hansısa müraciət, şikayət daxil olursa onları da hamısını araşdıracaqdır və ən geci 20 gün müddətində bu proseslərə mərkəz seçki komissiyası səviyyəsində demək yekun vuracaqdır. Bu, demək, bizə seçki məcəlləsinin ayırdığı müddətdir və onun sonra mərkəz seçki komissiyası fəaliyyətini başa çatdırandan sonra, yəni araşdırma başa çatdırandan sonra indi o nə vaxt biz onu başa çatdırsaq artıq ondan sonra Mərkəzi Seçki Komissiyası demək qərar qəbul edəcək və nəticələr Mərkəzi Seçki Komissiyasının protokolu və Dairə Seçki Komissiyasının protokollarının birlikdə Konstitusiya Məhkəməsinə təqdim olunacaqdır. Bütün demək daxil olmuş sənədlərlə birlikdə. Konstitusiya Məhkəməsində də maksimum müddət 10 gündür. Amma bir qayda olaraq 10 gün çəkmir. Düzdür, Konstitusiya Məhkəməsi əgər ehtiyac olarsa o müddət artıra da bilər. Amma bizim praktikamızda hələ o baş verməyibdir və Konstitusiya Məhkəməsi də artıq öz qərarını verəndən sonra artıq demək bizim bu Milli Məclis öz fəaliyyətinə başlayacaqdır. Çox sağ olun, diqqətinizə görə. Əgər suallar varsa, biz onu cavablandırmağa hazırım. Buyuruz, özünüzü təqdim edin, sifariş edin. Bu da seri bir təşkilat sahibidir. Mən daha təşkilatı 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 təş
yapmıştı. Çok sağ olun sualınıza göre. Bugün Mərkəz Seçki Komissiyasına rəsmi heç bir müraciət daxil olmuyor. Bizim qaynar xətlə müəyyən demək zənglər olubdur. Onlar da ümumi demək informativ xarakter daşıyır. Təbii Mərkəz Seçki Komissiyasına müraciətlər daxil olduqdan sonra biz həmin ötən praktikayla nə müraciətlər daxil olubsa onu bütün demək arzu edənlərin, namizədlərin, səlahiyyət nümayəndələrin, nə bilim, belə üzr istəyir ifadəyə görə, yəni onları arzu etdiyi bütün beynəlxalq qurumların, müşahidəçilərinin, mətbuat, media nümayəndələrinin iştirakında şəffaf şəkildə araşdıracaq. Yəni bütün bu hansısa pozuntu kimi bizə təqdim edilən bütün demək məsələlər çox ətraflı araşdırılacaqdır. Bizim artıq onunla bağlı bilirsiniz ki, praktikamız var 2000-ci ildə, 2020-ci ildəki parlament seçkilərində biz nə qədər müraciətlər daxil olduysa, biz onu çox aşkar şəkildə ətraflı araşdırdıq və bütün, dediyim ki, maraqlı tərəflərin hamısının iştirakınla araşdırdıq. Beynəlxalq qurumların, ATƏT-in missiyasının, ATƏT-in Parlament Assambleyası, Müstəqil Dövlətlər Birliyi, digər müşahidə qrupları da kim ki, Azərbaycanda burada hələ missiyasını başa çatdırmayıbdır. Bunların hamısını biz həmişə dəvət etmişik, özü də media demək mənsublarının, yəni sizin kameralarınızın qarşısında biz həmişə onun rəsmi dəvət etmişik ki, o araşdırmalarda iştirak etsinlər. Hesab edirəm ki, biz yenə də həmin prinsipinə bütün daxil olan müraciətləri hamısını ətraflı araşdıracaq və hər biri haqqında da Mərkəz Seçki Komissiyası müvafiq qərarları qəbul edəcək. Sağ olun. Başqa sualınız yoxdur? Əgər sualınız yoxdursa, yəni siz də yorulmuşsunuz. Mən də istəmirəm deyəm ki, biz də yorulmuşuq, çünki biz öyrəşmişik elə bu rejimdə işləməyə.